İyunun 9-una gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən buzlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin, gecə və səhər yarımadan bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Arabir güclənən şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 16-21 dərəcə isti, gündüz 23-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunundan 765 mm civə sütununa yüksələcək. Nisbi rütubət 65-75% olacaq.